Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün may ayının 31-i 2025-ci il. Buyurun baxın, bax belə ikinci qarna erkək balalı bir ney satılır. Südü səhər axşam mal sahibinin dediyinə görə 15 litr, 3 aylıq da real boğazdır. Super maldır. Əziz qardaşlar, qapı malıdır. Buyurun baxın. Cins maldır. Mal telefonda mal sahibi qeyd edib balaca düşüb. Çox iri bir maldır. Kim də istəyir gedib baxa bilər. Ünvan Cəllabad rayonu. Kim almaq istəsə buyursun, əlaqə saxlasın. Getsin yerində baxsın, saxsın, yoxlasın, alsın. Başqa bölgələrə də çatdırılma var. Mal sahibi qeyd elədi ki, xeyirləşəndən sonra, pulun kartı atandan sonra qardaş malı hansı bölgədə çatdıra bilərəm. Buyurun baxın. Mal da maşallah olsun göz qabağındadır. Super maldır gördüyünüz kimi. Təmiz cins maldır. Südü səhər axşam 15 litr. 3 aylıq da real boğazdır əziz qardaşlar. Qiymət 4500 manata deyilir. Kim almaq istəyirsə əlaqə saxlaya bilər. Ünvan Cəllabad rayonu. Almaq istəyənlər gedib yerində sağıb yoxlayıb ala bilər. Başqa bölgədən almaq istəyənlərə də çatdırılma var.